İcbari tibbi sığorta bildiyiniz kimi artıq cəmiyyətin də, dövlətin də 2020-ci il üçün hazırlanmış olan ən önəmli hadisələrindən biridir. Mən düşünürəm ki, Azərbaycanın sosial-siyasi həyatında ən vacib hadisələrdən biridir və bununla əlaqədar ciddi hazırlıqlar gedir və bizlər də ümid edirik ki, bu cəmiyyətin də dövlətin istədiyi səviyyədə ilk gündən başlayıb və ondan sonrası üçün də əlbəttə ki, inkişaf edə biləcək şəkildə inkişafı davam olunacaq. İcbari tibbi sığortaya hal-hazırda baza olmaq, baza zərfi olmaqla və eləcə də əlavələr olmaqla demək olar ki, xəstəliklərin çoxu bunun içərisində daxildir. Və bu içərisində ürək damar xəstəlikləri, anadan gəlmə ürək qüsurları, transplantologiya kimi ən mürəkkəb hadisələr belə bu hadisənin içərisinə daxil olunub və bu zərfin içərisində var artıq. Yəqin ki, yaxın günlərdə bu zərfin son halı ilə bütün ictimaiyyət, eləcə də Milli Məclis olaraq bizlər də tanış olacağıq.